Ölkəmizə keçirilən daha bir maraqlı festivalla bağlı indi danışacağıq. Demək, Azərbaycanda ilk dəfə el sənəti 1-ci Bakı Beynəlxalq Ənənəvi Sənətkarlıq Festivalı və həmçinin İslam dünyasında incəsənətin inkişaf perspektivləri mövzusunda 1-ci Bakı Beynəlxalq Konqresi keçirilir və qeyd edək ki, əslində bu festival, bu konqres sentyabrın 28-dən işə başlayıb, bugün isə saat 1-də tamamlanır. Hələ ki, vaxtınız var ki, siz də bu gözəl festivalın iştirakçısına çevriləsiniz. Festival haqqında daha ətraflı qonaqlarımız danışacaq. Qonağımız İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruq İdarəsinin İçəri Şəhər Muzey Mərkəzinin direktoru Əminə Məlikovadır. Sabahınız xeyir, xoş gəlmişsiniz. Və eyni zamanda Ömər Qoyə, Senegalı iştirakçımız. Sudan. Welcome. Sudan. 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 Sorry. Salamlayırıq bir daha hər birinizi. Əminə xan, bir ev sahibi olaraq festivalla bağlı istərdik ki, bir giriş olaraq danışasınız bizə zəhmət olmasa. Hansı ölkələrdən burada iştirak edən sənətkarlar var və xüsusən də daha çox hansı sənətkarlıq nümunələri ziyarətçilərə təqdim olunur? Çox təşəkkür edirik bugün bura dəvət etdiyiniz üçün. Böyük məmnuniyyətlə bizim tamaşaçılarımıza məlumat vermək istəyərdim festival haqqında. İlk dəfə olaraq Azərbaycanda belə bir beynəlxalq festival keçirilir. Ənənəvi incəsənət ilə bağlı festival və bu festival İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu və İRSİKA təşkilatı tərəfindən təşkil olunub. İRSİKA, yəni İslam dünyasının mədəniyyətini, tarixini və incəsənətini araşdırma mərkəzidir. Bunu da demək lazımdır ki, dünyada 57 rəsmi olaraq İslam ölkəsi mövcuddur və onların hamısı əlbəttə ki, Azərbaycanla birlikdə İRSİKA-nın üzvüdür. Və artıq 1980-ci ildən bəri hər il İRSİKA tərəfindən belə el sənətkarlığı festivalları keçirilir dünyanın müxtəlif ölkələrində və ilk dəfədir ki, Bakıda bu festival keçirildi. Onu da qeyd eləmək lazımdır ki, artıq biz bilirik ki, Azərbaycanda Respublika səviyyəsində ikinci ildir ki, Beynəlxalq Nəsimi Festivalı keçirilir və bu festivalda Nəsimi festival çərçivəsində keçirildi. Bir neçə 36 İslam ölkəsindən sənətkarlar gəldilər, bu qoşuldular bu festivala. Siz buyurduğunuz kimi festival sentyabrın 28-də açıldı, rəsmi açılış oldu və bugün isə saat 1-ə qədər tamaşaçılar festivala hələ də seyr edə bilərlər. Ümumiyyətlə düşünürüm ki, Əminə xanım, İçərişəri çox yaraşdı bu festival. Qoşaqaladan daxil olduğumuz zaman biz orada kornerləri gördüyümüz zaman doğrudan da gələn turistlərin və eyni zamanda yerli sakinlərin çox böyük bir marağına səbəb oldu. Mən istəyərdim təəssüratlarını qonağımızdan alaq. Ümumiyyətlə, Bakıda ikən bu festival təəssüratları necə idi və insanlarda necə bir reaksiya aldı? Can you please share with us your impressions as an artisan? Okay. Bismillahirrahmanirrahim. Assalamu alaikum. Assalamu alaikum. I am Ahmed Hassan from the Sudan, artisan for the desert. It's the first time visit Baku in this festival and find Baku is very, very good city and the festival is very nice. All artisans from different countries coming here. It's top artisan. It's ASICA selects a top artisan for the Islamic country. Yəni, Sudan ölkəsindən Abdülxasan bizim artizandır, bizim sənətkardır. Buna da qeyd eləmək lazımdır ki, müəyyən bir proses, seçim prosesi aparılır festival qabağı və hər ölkənin öndə gedən, yəni peşəkar sənətkarları qatılır bu festivala. İRSİKA tərəfindən bir jüri nümayəndələri onları seçir. Bu artizan Abdülxasan gördüyünüz kimi dəri ilə məşğuldur və onu da demək lazımdır ki, Sudanın ərazisindən 3000 kilometr Nil çayı axır və orada yəni gördüyünüz kimi timsahlar da var. Burada yəni dəridən müxtəlif yəni əlsə
Əl çantaları var orada, müxtəlif aksesuarlar, müxtəlif aksesuarlar və öz təəssüratları da çox gözəldir. Bakıda ilk dəfə gəlib Abdulhasan və deyir ki, çox gözəl şəhərdir və lokasiyanı da, festivalın yəni məkanını da çox bəyənib. Yəni çünki içəri şəhər nəinki turistlər, elə biz özümüzün də yəni ən sevimli məkanlarından biridir və məncə təəssüratlar çox gözəldir. Əminə xanım, zəhmət olmasa soruşardınız. Daha çox belə deyək ki, arzu olunan da alıcılar tərəfindən də. Bəs onların ölkələri də bu festivalın adında da el sənəti sözü keçir. Hansı el sənətləri daha çox məşhurdur? We know that in every country there are among traditional arts there is something very very special for every country, for every people. Like in Sudan, what is like the favorite art, traditional craft type of people? What do people like most of all? The people in Sudan is like all the crafts. There's a lot of craft in Sudan, but there's a lot of craft in Sudan for the leather and ebony wood because we have a big jungle in Sudan, and the leather in Sudan is very lot of because Sudan have one. 140 million animal for 140 million 140 million Yüz, okey, yəni Abdulhasan bəy söyləyir ki, Sudanda el sənətkarlığı çox inkişaf edib və ümumiyyətlə insanlar çox üstünlük verirlər el sənətinə. Amma əsas istiqamətlər, birincisi bu dəridən düzəldilmiş sənət əsərləridir, yəni burada gördüyünüz kimi və ikincisi də ki, oyma, yəni ağac üzərində oyma. Çünki Sudan, yəni təbiət çox zəngin bir ölkədir. Orada cüngli var və bir neçə növ ağaclar var ki, o ağaclardan müxtəlif, yəni ağacdan olan əsərlər düzəldilir. O yəqin ki, bizim mədəniyyətlə də, bizim məxsus olan əl işlərlə də tanış olma şansı oldu. Ancaq nəyə bəyəndi? Həm içəri şəhərdə, həm ümumiyyətlə Bakıda. Probably you know Azerbaijani crafts. It's very beautiful. I see. It's a good craft in Azerbaijan. All the artists in this festival. Alıcı gözlə baxsan Azərə. Azerbaijan. Okay, but what did you like? I go to school for Azerbaijan here. Okay. I find a student for craft, for ceramic, for wood. It's very, very, very perfect. Very perfect. Yəni bildiyiniz kimi içəri şəhərdə ənənəvi incəsənət mərkəzi var və bizim artizan da bu məktəbi gedib ziyarət edib və deyir ki, yəni mən çox heyran oldum orada olan, yəni keramik işlərdən, oymalardan, kəlağayı və zərgərlik sənətindən. Oğlunu öz həyata keçirib. Açığı bugün heyvanlar mühafizə günüdür. Biz onlardan danışmışkən belə dəri heyvanların dərisindən olan işlər təqdim edilmiş. Speak for the crocodile. The crocodile in Sudan is lot of crocodile because the Nile cuts the Sudan about 3,000 kilometers. We want to protect our animals. Please don't touch them. And maraqlı söhbət elədik və doğrudan da Sudanın ərazisindən 3000 kilometr Nil çayı axır və Abdulhasan deyir ki, orada çoxlu timsahlar var və hətta 10 metrə kimi timsahlar və onlar çıxırlar hərdən sudan və hətta təhlükə də yaranır insanlar üçün, amma bu balaca ölçülü timsahları, yəni hətta uşaqlar tuta bilir orada. Yəni bu qədər sadədir. Mənim sonda bir sualım var. Dünyanın müxtəlif yerlərində yaşayan sənətkarlar hansısa bir şəkildə birləşərək, yəni əlaqələr quraraq, el sənətlərinin inkişafına necəsə bir töhfə verə bilərlərmi? Yəni buna bir cəhd edirlərmi? Yəni, sual əlbəttə ki, çox maraqlı sualdır. Siz özünüz də bir mövqeyinizi bildirin, sonra Abdulhasanın da fikirlərini alalım. Belə festivalların və həmçinin bu kongresin keçirilməsi də məsələ əsas vəzifələrdən biri odur ki, bu artizanlar, yəni el sənətkarları bir araya gəlsinlər. Xüsusən də siz bilirsiniz ki, İslam dünyasında el sənəti həmişə çox inkişaf olubdur və ona görə biz hesab edirik ki, biz öz
mövqeyimizə çatdıq. Çünki konqres zamanı çoxlu maraqlı mövzulara toxundular bizim yəni məruzəçilər və yeni layihələr yarandı və biz ümid edirik ki, bu birinci el sənəti ənənəvi sənətkarlıq festivalı idi. Deməli, yəni bunun davamı da olacaq. Biz buna inanırıq, çünki İçəri Şəhər məncə festival, bayram və müxtəlif millətlərə aid bu birləşmə festivala çox yaraşır. Təşəkkür edirəm, Nəxam, gəldiyinizə görə. Çox sağ olun. Thank you for coming. Çox xoş edirsiniz ünsiyyət qurmaq.